Hə, bir xəbərimiz də var. Dünya şöhrətli Elon Musk. Qardaş. Elon Musk. Elon Musk, hə. Elon Musk, qardaş. Elon Musk. Tesla'nın yaradıcısı. Hə, gör nə istehsal edib özündən. Qadın istehsal edib. Necə qadın? Yəni bu qadın robot. Robot qadın istehsal edib özündən. Yəni sən bu qadınla gələcəkdə evlənə bilərsən. Heç yəni... Necə olmalı hələ bilmirəm. Amma qadın istəyirsən, qadına evlənə bilərsən. Yəni qadın da, bir qadın kimi sən ondan, o robotdan istifadə edə bilərsən. Hə, mən işitmişəm onu. Gör, sən dünyanın hansı yeridir. Noyabrda satışa çıxardacaqlar. Noyabr, 4 dənə məzuniyyət. 4 dənə? Neynisə 4 dənəni? Hə, baxma da, hərisi bir iş görəl. Mənim buyum boşayanda biri qaldı. Yooo, müsəlman 4 dənə arvad almalıdır. Bu promo 4 dənə robot al. Mənim radikulitim var, radikulitim. Biri oxalayacaq səni, biri deyim. Ay Allah, gör dünyanın hansı yeridir. Birazdan... Mən Piko bizən giri dükkanı deyir ki, axşanızda, bəlkə sizdə qadın ola. O da deyir ki, nə qadın? Bir əsmindir bu. Görəsən, bu deyinməklə zatları salıblar ora, onun içinə, hamısı var. Qadın alır da. Bu deyinməklə zatları var. Harada idun? Bu vaxta qədər harada idun? Meyxa deyirdim. Bundan sonra deyincəyən arvatlar biraz özdən yığışdıracaq. Mən boşu qeyb robot alacaq. Robot alacaq. Robota nə qoşdun, onu deyirdi. Kimdən yazırsan robotunu? Robot mənsi. Rüfət indi evə gəlirdi. Harada idun? Rüfət deyir ki... Yox, məliyə qız gəldi anca, robot gəldi anca. Düş gedə çay çeydi. 1000 dənə elə robot ola, 1000 dənə elə qadın yaradalar. Əsr qadın hisslərini, əsr qadın səmiyyətini ona vermək olmaz ki. O ruhdur, ruhu ona verə bilməyəcək. Yox, indi bu düşmərə qutaq sonra... O pişirəcək. Pişirəcək düşmərə qutaq. Robot o elə şeylər eləyəcək, amma o səmimi qadın... Zorat qutaq istəyirəm bu gün. O verəcək zorat. Eləyəcək. Eləyəcək, eləmək sən. Zorata yaxında xı, gələcək ki, mən zorat qutaq istəyirəm. Nədir sən? Mən sözünə razım, atılar deyil, daldan atlandır topla deyər. İndi bu robotun arasında deyil. O robota topuq var. Qızını dövməyə dizində. Qızını salladı. Atladı qızını dövməyə dizində. Robotu dövmə. Mənə bax, İndi o robotun kişilərə də çıxsa bir yabırçılıq olur. Onda bir-birlərinin evləyəcəklə biz yaddan çıxacaq. Elon Musk zat bu. Haradan da Elon Musk? Haralıdır, hansı bir üzdən? Bu robotu araç eləyirik, toka takırıq ki, gecə takacaq. Həmin səhət qazı qutarda işləyən öldü. Səhət qazı qutarsa nə olur? Sən daha çay gətirir, yolda qaldım elədim. Ay, gəl, əvə. Yox, sən robot sən yemək gətirir, qonaqlar gəl, robot sən yemək gətirir, yolda səhət qazı qutarda qaldım elədim. Hal-hazırda qiyməti 3150 dollardır. 2 dənə götür. Bir yarım. Mən bir dənə böyük, bir dənə balaca. Mən çox çoxdur. Mən bu, demirsən ki, saat 6-da mənə duruzdur. Rayonu toyu geysəm, saat 6-ın yarısı zərət qaçıb tutar. Durmuş ona nə edirsən? Durmuşsən ki, robot yoxdur. Duruzmaq senədir belə zərət qaçıb. Əl belə qalır. Yaxınlaşıb duruzmağa əl belə zərət qaçıb. Ayaq, təzəfbəqə deyirsən. Duru deyirsən ki, qaçıq, nə elə gətirir? Nədən baxır belə, zahid qaçıq tamamdır. Təsəvvübə gətirirsən ki, robotun proqramı pozulub döyür səni. Salır dəbinin altına səni. Yox, kimsə buna, sən xəbərin olmayıb, kimsə buna şey qoyub, proqramı qoyub, sən də yatmırsan. Beyni çözüb, qarışıb orada. Hazırsan. Ondan sonra... Ondan əsə gizlətmək olmayacaq, SMS-i azad ondan gizlətmək. Hər şeyi tutacaq. Allah bütün yaxşı robotdan zansa. Sən robot ana olur. Ha, doğrudan bu ana ola biləcək. Demə onun nə robot doğacaq, nə doğur o? Gənəl gedim sən dinə 3 kilo dəmir. Etallon. Təbrik eləyəm. Təbrik eləyəm sən. Sən 3 kilo dəmir. Rəndən olub. Yox, deyirsən ki... Təbrik edirəm, 8 də olub, 8-in atası olmuşsun. Ay, Allah xeyrəcə olasın. Səlamu aleyküm, mən robot var, deyə filan robot var, ərimərəm. Deyir ki, hə, gəl, bu kumeş yalanı götür apaq. Girmişsən, deyir ki, sən...
Mikrofonla mı besin olur? Mikrofonla konu olur sen be. Kaşe. Hayda. Bir tane mikrofonla bir tane kafe var konu. Bir tane mikser. Ama en yaksım sen neydi? Seher diyor altıda durgusun ben altın yaksın. Zeret kasıp tarır. Bir tane de bir motor düşür. Tam olmuyor. Bilmiyorum o neydi. O, 3 aylık olup.